Azerbaycan'ın əhalisinin bir kısmı Rusya'dadır. İstər istəməz bu rejim bunları dərcin salıb ki, bu rejim deyəndə mən açıq şəkildə deyirəm. Bu rejim əslində Rusiyanın qurduğu bir rejimdir. Bu Rusiyanın burada 5-ci kolonu çox ciddi şəkildə Azərbaycanda oturubdur. Və onlar qəsdən buradakı insanların Azərbaycandan qaçıb Rusiyaya sığınmasına yardımcı olublar. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük, Şamil. Heydər bəy, bilirsiniz ki, hazırda Rusiya və Ukrayna arasında ciddi böhran, gərginlik yaşanır. Dünyanın diqqəti oraya yönəlib. Artıq Amerika, Böyük Britaniya, Avstraliya və bir sıra ölkələr öz diplomatlarını geri sarırlar. Hazırki vəziyyəti necə dəyərləndirirsiniz? Yaranmış situasiya müharibə olacağından xəbər verir, yoxsa necə? Açığı müharibə o şəraiti deməkdir, o səfirlərin hamısının geri çağırılması Viyana konvensiyasına görə o müharibə şəraitinə işarədir. Yəni müharibə olan dövrdə, müharibə ehtimalı yarananda adətən o dövlətlər öz səfirlərini, öz diplomatik misiyalarını geri çağırırlar ki, bu dəqiqədə Ukraynada da o proseslər gedir. Təkcə özdə Amerika və digər qərb ölkələri çağırmıyor diplomatlarını, həm də Rusiyanın özü də bir çox diplomatlarını belə deyək, oralardan çıxarıbdır. Yəni açığı çox ciddi bir konfliktin eşiyindəyik, astanasındayıq. İndi o bu dəqiqə heç kəsimiz var şey eləmir ki, Ukrayna Rusiya arasında müharibə olacaq yoxsa olmayacaq. Hamı nə zaman olacağını müzakirə edir. Məsələ bəzilərinə görə gələn ayın 4-ünə qədər artıq müharibə başlayacaqdır. Üçün belə konkret vaxt deyənlər olur. Bəzilərinə görə ayın 22-sində baş verəcək. Çünki ayın 22-si çox elə maraqlı bir rəqəmdir. 22-si 2-ci ay, 22-ci il. Yəni belə deyək ki, o Zerkanlı deyilə, Zerkanlı rəqəm vardı ortada və Ruslar da nədənsə belə Zerkanlı rəqəmləri xoşlayırlar. Bilirsiniz ki, Gürcüstanda da elə ayın 8-ci, 8-ci ay 2008-ci ildə baş vermişdi Gürcüstanla müharibə. Hətta bu versiyaya əsaslanıb ayın 22-sində olacağını düşünürlər Ukrayna və Rusiya arasında müharibənin. Yəni, heç kim Rusiya və Ukrayna arasında müharibənin olmayacağı qənaətində deyil. Hamı hesab edir ki, olacaq, amma nə vaxt olacaq müzakirə edilən məsələ budur. Mən açığı hesab edirəm ki, əslində Ukrayna və Rusiya arasında müharibə çoxdan başlayıb. 2014-cü ildən başlayıb. Rusiya gedib oraları alıbdır. Oralarda iki yeri alıbdır. Bilirsiniz, Donbas və Kırımı alıbdır. Haradasa Ukraynanın 15% ərazisi bunun əlindədir. O müharibədə, ilk müharibədə 15 mindən çox Ukrayna əsgəri ölübdür. Xeyli insan yaralanıbdır. Yəni bütün bunlar nəyi göstərir? O bütün bunlar ondan xəbər verir ki, Ukraynada onsuz da bu müharibə gedirdi. Özdə o hər gün yeni-yeni işçiləri olurdu. Bizdə necə Ermənistanla Azərbaycan arasında müharibədə biz hətta müharibə dövründəkindən daha çox süt dövründə, belə deyə atəşkəs dövründə itirmişdik. Ukraynada da eyni proseslər gedir. Ukrayna ilə Donbas arasında müharibə əslində heç dayanmıyor, indi də gedir. Sadəcə biraz səngiyibdir, biraz zəifliyibdir. Amma bu səngimədə deyəsən daha böyük bir patlayışa səbəb olacaqdır. Rusiya açıq şəkildə Ukraynanın o Avropaya yönəlməsini, Avropa ilə inteqrasiya prosesini, xüsusilə NATO-ya qəbul olunması məsələsini qəbul edə bilmir. O, yəni, hərçənd ki, Ukrayna hələ NATO-ya qəbul olunmuyor və nə vaxt olunacağı da bəlli deyil. Çünki onun bir çox islahatları həyata keçirməsi tələb olunur ondan, amma o da o islahatları keçirə bilmir. Çünki daxili narazılıqların yaranacağından oradakı müəyyən oliqarxların insanları o öz tərəfdarlarını meydana tökəcəyindən, sonra o sabotajlarla məşğul olacağından çəkinir, müəyyən silahları da apara bilmir, o silahları apara bilmədiksə də onun NATO-ya üzv olması da qeyri-mümkün görünür. Açığı, mən hesab eləmirəm ki, Rusiya Ukraynanın NATO-ya qəbul olunmasından çəkinib bu cür problemləri ortaya qoyur. Əksinə, Rusiya indiyə qədər ki,
Yani meselelerde mesela o açık şekilde o Amerika ile ve NATO ile görüşlerinde, Batı'nın görüşlerinde açık şekilde böyle bir o iddia irəli sürüldü, tələb irəli sürüldü. Deyirdi ki, NATO 97-ci il sərhədlərinə qayıtmalıdır. 97-ci il sərhədlərinə qayıtmaq o deməkdir ki, orada həm söhbət o Polşadan, Bolqarıstandan, Rumuniyadan, Çexiyadan və s. bu kimi ölkələrdən söhbət gedir. Rusiya tələb edir ki, onların hamısı NATO-dan kənarlaşsın, NATO-dan çıxsınlar. Yəni bu da çox böyük bir ərazi deməkdir. Onlarla o ölkə deməkdir. Çünki orada Pribaltika ölkələri də orada daxildir. Bilirsiniz ki, Pribaltikada 3 ölkə var. O sonra deməli Rumuniya, Bolqarıstan, Macaristan və s. kimin o keçmiş Varşava blokuna daxil olan dövlətlərin NATO-dan çıxarılmasını tələb edir. Bu həm də o demək ki, mən onlara qarşı hücum edə bilərəm. Rusiyanın bu cür o narazılığının səbəbləri də var. İndi mən indi bir tərəfdən yəni belə deyək ki, deyir o 12 man üçün ağlardığın kimi Yezid üçün də gərək deyir ağlayasan belə bir söz var. İndi biz belə götürəndə həqiqətən də Rusiyanın milli maraqlarını təhdid edən müəyyən addımlar atılır. NATO dövlətləri elə bir addımlar atır. Bu yaxınlarda məsələ çox açıq şəkildə İsveç və o deməli İsveç və Finlandiyanın da NATO-ya girəcəyi deyildi, NATO-ya qəbul olunacağı deyildi. Bu da o demək ki, bütün Baltik ölkələri bunun belə Baltik dənizi Rusiyanın o üzünə bağlanır. Açığı bu Ukrayna məsələsi və bu Baltikyanı ölkələrlə bağlı problemlər də məhz onun üzünə bağlanan qapılar səbəbindən baş verir. Bilirsiniz ki, Rusiya dünyanın ən böyük o quru dövləti olsa da onun o dünyaya çıxışı əsasən iki qapı üzərindən idi. Baltik dənizi və Qara dəniz üzərindən idi. Digər onun dənizləri Şimal Okyanı ilə əhatə olunubdu. Berint dənizi ilə deyək, əhatə olunubdu. Onlar da ilin böyük hissəsini buz içərisində olur. O biri tərəf isə Rusiyadan, yəni Rusiyanın mərkəzindən çox-çox aralıda Amerika ilə sərhəddə belə deyək, Atlantik dənizi, okyanı tərəfdədir. Yəni bu da Rusiyanın dünyaya çıxışını, dünyaya açılışını qarşısına alan bir məsələdir, bir vəziyyətdir. Baltik dənizi ilə Qara dənizin də Rusiyanın əlindən alınması, Rusiyanın orada sıxışdırılması, Rusiyanın iqtisadi cəhətdən ümumiyyətlə məhv edən bir amildir. Çünki Rusiya iqtisadiyyatının 70-80% məhz Qara dənizi və Baltik dənizindən o, belə deyək ki, ondan qidalanır. Faktik olaraq bu dənizlərin Rusiyanın üzünə bağlanması onun iqtisadi cəhətdən məhv eləməyə yönəlmiş addımlardır və ən əsası da Rusiya o dənizləri itirməklə dünya dövləti olma şansını da itirə bilər. Bu da Rusiyanı dərindən qıcıqlandırır və bu cür addımlar atmağa vadar eləyir. Amerikanın bu məsələdə marağına gəlincə, Amerika bilirsiniz, Rusiyanı tamamilə məhv eləmək üçün, Rusiyanı parçalamaq üçün, onu tamamilə zəif bir dövlətə çevirmək üçün o bütün Avropa ölkələrini Rusiyaya qarşı mübarizəyə, Rusiyaya qarşı iqtisadi sanksiyalara o cəlb eləmək istəyir. Avropa dövlətləri isə buna getmək istəmirlər. Çünki məsələ Almaniya bütün enerji resurslarının 80-90%-ını Rusiyadan alır. 80-90%-ını Rusiyadan alan bir ölkə istər-istəməz o Rusiya ilə ciddiyyətə getməyə həvəsli görünmür. Çünki alternativi də yox. Məsələ, qazını hardan alacaq, neftini hardan alacaq, kömürünü hardan alacaq ki, onların hamısı elektrik enerjisinin istehsalında, sonra belə deyək, ölkənin istilik sisteminin qurulmasında mühüm rol oynayır. Amma Ukrayna ilə müharibə başlayarsa, istər-istəməz Almaniya dövləti də o qərb dəyərlərini əsas götürüb, qərb o belə deyək, maraqlarını əsas götürüb, istər-istəməz Rusiyaya qarşı sanksiyalara qoşulacaqdır. Amerikanın əsas o qıcıqlandırdığı Ukrayna məsələsində istədiyi məsələ, istədiyi, yəni əldə eləmək istədiyi nəticə buna hesablanıb. Ukraynanı belə deyək, yem kimi ortaya atıb, Rusiyanın qarşısına atıb, Rusiyanı Ukraynaya cəlb etmək və Ukraynada Rusiya üçün böyük bir tələ qurmaq və buna da böyük şəkildə, ciddi şəkildə nail olub. Amma bütün bunlara baxmayaraq mən orada belə deyək, böyük bir müharibə, yəni böyük müharibə deyəndə
daha dəhşi, bütün silahların istifade olunacağı müharibə də gözləmirəm. Çünki Ukraynanın silahlandırılmasına biz baxanda görürük ki, Amerika orada və yaxın NATO dövlətləri orada gerilla müharibəsidir, yəni partizan müharibəsi planlaşdırır. Rusiya, əgər o torpaqlara girərsə, Suriyada və yaxud ki, Əfqanistanda olduğu kimi uzun illər orada çıxa bilməyəcək, bir bataqlığa düşəcək. Yəni, plan budur. Orada insanlar, xüsusilə, məsələ, o könüllülərdən ibarət çox yüksək səviyyədə insanlar hazırlaşdırılıbdır, o əskərlər. Döyüşən qüvvələr hazırlaşdırılıb. Həmin qüvvələr müxtəlif silahlarla, o cümlədən tank əleyhinə və o vertolyotları vuracaq silahlarla təchiz olunub. Bu da onu göstərir ki, orada NATO qüvvələri Ukraynadan Rusiyaya qarşı gerilla müharibəsi aparmaq üçün istifadə edəcək. Rusiyanın da o müharibə qarşısında açığı duruş gətirmək gücü yoxdur. Rusiyanın əsas gücü silahı atom bombasıdır. Onu da atom bombasıyla gerilla müharibəsinin qarşısını almaq mümkün deyil. Heydər bəy, Rusiya-Ukrayna arasında müharibə baş verərsə, bunun region üçün, xüsusilə Türkiyə və Azərbaycan üçün təhlükəsi nədən ibarətdir? Ciddi təhlükələri var, təbii ki, çox ciddi təhlükələri var. Bilirsiniz ki, Türkiyə NATO ölkəsidir, NATO-nun o girəcəyi bir döyüşə, bir savaşda istər-istəmir Türkiyədə yeri alır. Amma buna baxmayaraq NATO bilirsiniz ki, kollektiv müdafiə üçün gəlir kollektivdə o həmrəylik ola. Yəni, hər kəs o, belə deyək, ona o müharibəyə səs verməlidir. İndi, amma Rus, mən inanmıram ki, Türkiyə özü Ukraynaya müharibədə iştirak eləməyə onun əleyhinə səs verir. Amma bunun əleyhinə səs verən dövlətlər olacaq, Almaniya və Fransa. Türkiyədə bu vəziyyətdən açığı yararlanaraq biraz kənarda qalmaq onun xeyrinə olardı. Çünki Türkiyə hər zaman o cür vəziyyətlərdən gözəl istifadə edir. Biz İkinci Dünya Müharibəsində xüsusilə bunu görürük. Çünki Birinci Dünya Müharibəsində mümkün deyil. Birinci Dünya Müharibəsi Osmanlı dövlətinin parçalanması, onun torpaqları üzərində o gedən müharibəyə həsr olunmuşdu, onun uğrunda o gedirdi müharibə, ona görə istəyirsiniz bu da bir tərəf idi, hətta nəinki tərəf bu, həm də obyekt idi, yəni belə deyək, bu o tərəfdə, o tərəfi həm tərəf idi, həm obyekt idi, yəni bunun üzərində müharibə gedirdi. Ona görə o müharibədən kənarda qala bilməzdi, amma İkinci Dünya Müharibəsinə biz baxsaq görərik ki, Türkiyə müxtəlif manevrlərlə nə o tərəfdə, nə bu tərəfdə yer almamağa çalışaraq özünü o vəziyyətdən çıxara bildi. Mən hesab edirəm ki, yenə də Türkiyə o cür siyasətlərlə özünü qoruya biləcək və bu vəziyyətlərdə rolu oynamayacaq. Amma bütün bunlara baxmayaraq bilirsiniz ki, Ukraynada baş verən məsələlər, hadisələr əslində Azərbaycanda baş verən hadisələrdən kənarda bir məsələ deyil. Siz bilirsiniz ki, o qərb dövlətləri tərəfindən Rusiya o Baltik dənizindən Xəzər dənizinə qədər bir həlqəvi bir şəkildə sıxışdırılır. Bəli. Və burada Dağlıq Qarabağ məsələsi də əslində belə deyək, Ukraynadakı yaşanacaq, indi baş verəcək müharibənin müqəddiməsi idi. Bu, onun müqəddiməsi, yəni belə deyək, Qarabağda oldu. Qarabağda biz 2020-ci ildə 44 günlük müharibədə o Rusiyasının silahları üzərində qələbə çalaraq əslində Rusiyaya bir onun silahlarının nə vəziyyətdə olduğunu nümayiş etdirdik. Ondan sonra da o qənimətlər parkına salınması da əslində məqsədli səbəblərdən biri bu idi ki, ay Rusiya, bax, sənin silahların bundan ibarətdir. Sən bu müharibələrlə, bu silahlarla müharibə apara bilməzsən. Mən hesab edirəm ki, Azərbaycandan başlayan, Qarabağdan başlayıb, indi Ukraynaya sıxrayan, bundan sonra yəqin ki, o digər ölkələrə, məsələ, çox, Rusiya çox açıq şəkildə Polşanın adını çəkir, belə deyək, o Pribaltik ölkələrinin adını çəkir, yəni deyir 97-ci sərhədlərinə qayıtmaq o deməkdir ki, o Bolqarıstanın adını çəkir. O dövlətlərin hər biri bu prosesə qoşulacaqdır. Bu prosesdə istər-istəməz biz də yer alırıq, yəni biz də, yenə deyirəm, bu kitabın müqəddiməsi bizik. Zaten bizdən başlayıb o hadisələr. Yəqin ki, bizimkilər də o bunun fərqindədirlər. Mən indi bura gəlməmişdən əvvəl saytlara baxdım, xəbərlərə baxdım. Orada çox açıq şəkildə belə bir müddəa yazılmış, belə bir iddia irəli sürülürdü ki, bəs Azərbaycana İsraildən yeni silahlar, yeni müasir texnikalar gətirilir və Azərbaycanın müdafiə gücü
güclendirilir. Bu da onu göstərir ki, Azərbaycan da bunun farkındadır və bu proseslər Azərbaycana da birbaşa təsir edə bilər, yəni hərbi cəhətdən. Bir də bunun iqtisadi tərəfləri var təbii ki. Azərbaycan bilirsiniz ki, Azərbaycanın əhalisinin bir qismi Rusiyadadır. İstər-istəməz bu rejim bunları dərgin salıb ki, bu rejim deyəndə mən açıq şəkildə deyirəm. Bu rejim əslində Rusiyanın qurduğu bir rejimdir. Bu Rusiyanın burada 5-ci kolonu çox ciddi şəkildə Azərbaycanda oturubdur və onlar qəsdən buradakı insanların Azərbaycandan qaçıb Rusiyaya sığınmasına yardımcı olublar. Niyə yardımcı olublar? Və bu cür vəziyyətlərdə həmin insanlardan bizə qarşı istifadə edirlər ki, Azərbaycan onlar vasitəsilə yəqin ki, bizdəki proseslərə təsir edəcək, hakimiyyətə müəyyən təzyiqlər edəcək. O cümlədən Naxçıvanda, məsələn, Naxçıvandan da bir xeylaq o insanların, məsələn, Rusiyaya getməsi, orada işləməsi var. Mənim ən çox qorxduğum yerlərdən biri Naxçıvandır. Açıq şəkildə bu dəqiqə Rus Azərbaycana tabi olmadıqlarını bildirirlər. Yəni, mən hesab edirəm Azərbaycan Naxçıvanda xüsusilə 5-ci kolona qarşı, 5-ci kolonun əsas gücü Naxçıvandadır. Orada öz qüvvələrini möhkəmləndirməlidir. Orada o çəki düzən verməlidir oraya. Orada baş qaldıran bu rejimə qarşı, bu sistemə qarşı, Azərbaycan dövlətçiliyinə qarşı baş qaldıran insanları, özə o insanlar da elə bir insanlar deyil, oranın yöneticiləridir, oranın rəhbərləridir. Onlarla, onların əl qolunu bağlayacaq siyasətlər aparmalıdır. Ən böyük təhlükəni də oradan gözləməlidir. Mən hesab edirəm ki, Azərbaycan o təhlükə ilə üzləşəcək. Yəni, xüsusilə də iqtisadi cəhətdən üzləşə bilər. Siz bilirsiniz ki, Azərbaycanın nefti, qazı, qaz kəmərləri hamısı əslində Rusiyanın milli maraqlarına, Rusiyanın dövlət maraqlarına, Rusiyanın iqtisadi maraqlarına qarşı yönəlmiş layihələrdir. Çünki Rusiyanın bugün o qazla təchiz elədiyi yerləri sabahları Orta Asiya istehsal olunub Azərbaycan üzərindən keçən qaz və neftlə əvəz eləmək istəyirlər. Bunu xüsusilə Amerika istəyir. Çox açıq şəkildə bilirsiniz, Amerikanın Dövlət Departamentinin enerji məsələləri üzrə katibi vardı, Hukushteyn adı, qəribə də bir adı var. O əvvəl də Barack Obama'nın da vaxtında eyni vəzifəni daşıyırdı. O hələ o vaxt deyirdi ki, bütün o qərb ölkələrinə üzünü tutub deyirdi ki, ey qərb ölkələri, siz Rusiya qazından imtina eləyin indidən, sabahları siz üçün böyük problem yaradırsa. Alternativ layihə kimi də Azərbaycan layihəsini də göstərirdi. Yəni, belə deyək, tək Azərbaycan yox, həm də Orta Asiyadan Azərbaycana keçiriləcək və Azərbaycandan da o Avropaya daşınacaq qaza yönəlməsi istəyirdi. Hətta o vaxtlar o Yunanistan Rusiya ilə yaxınlaşmaq istəyirdi ki, ondan qaz ala və Avropaya qaz nəql eləyə. Onda Yunanistana da eyni şəkildə sərt cavab vermişdi ki, sən Rusiyanın əlaqələri bir kəs, Azərbaycanla əlaqələridir, enerji layihələridir, inkişaf elətdir. Yəni, açığı Qərb dövlətləri, xüsusilə Amerika, Azərbaycana qərbə açılan bir koridor kimi baxır. Yəni, və bu hakimiyyəti də məhz ona görə dəstəkləyirlər, deyək ki, qeyri-demokratik olmasına baxmayaraq, amma bu məqsədlərdə, bu məsələlərdə Avropanın yanındadır, Avropanın ümumi maraqlarına uyğundur deyə bu hakimiyyəti də ona görə dəstəkləyirlər. Azərbaycan məsələsi elə bilirəm, bu müharibə dövründə, əgər müharibə başlayacaqsa, olacaqsa, Azərbaycan da çox ciddi şəkildə Rusiya tərəfindən təzyiqlərə məruz qalacaq. Bilirsiniz ki, bu yaxınlarda İlham Əliyevin özü də getdi. Ukraynaya bir mənəvi dəstək verdi, o çox ciddi dəstəkdir. Bir qalib ordunun komandanı kimi, özdə biz yenə deyirəm, burada tək Erməniyə qarşı qələbə salmamışdıq. Biz həm də burada Rusiya qarşı qələbə salmışdıq. Rusiyanın silahının nə qədər zəif olduğunu dünyaya göstərmişdik. Bu əslində Rusiya qarşı bir savaş elanı idi və biz o savaşın da qalibi kimi o müharibədən çıxdıq və bizim ölkə başçısı da İlham Əliyev məhz Ukraynaya Rusiya qarşı qələbə salmış bir ölkənin, yenə deyirəm, biz o müharibənin müqəddiməsiyik, o ölkənin komandanı kimi getdi orada və orada açıq şəkildə Rusiyanın dünya tərəfindən qəbul olunan sərhədlərinin tanıdığını bəyan elədi. Bu da çox ciddi fikir idi. Yəni, bu deməkdir ki, mən Kırımı Ukraynanın sərhədi kimi tanıyırım.
Heyda Bey, dediniz ki, Azərbaycanda 5-ci kolon bir rejim kimi artık formalaşıbdır. Çoxdandan var, tabii. Ancaq eyni zamanda da özünüz de qeyd etdiniz ki, Prezident İlham Əliyev Ukrayna dəstək üçün Ukrayna'ya səfər etdi. Bunlar bir-birindən ziddiyyət təşkil edir. İlham Əliyev 5-ci kolonun rejim kimi ölkədə qalmasına ne imkan verir sizcə? Zayıfdır ona göre, çünkü onlar çok, o 5. kolon Azerbaycan'da çok ciddi şekilde oturuşmuş, bütün sistemlerde oturuşmuş, bütün strukturlarda oturuşmuş bir varlıqdır, bir həqiqətdir, bir faktdır. Bilirsiniz ki, orduda çok yüksek seviyede onlar təmsil olunurdu, orduda əksəriyyət uzaqlaşdırıldı, indi yenə də qalanlar var təbii, amma əsas məsələn bunların gücü orduydu, polis orqanları idi ki, orada da artıq o islahatlar gedir, sonra o xüsusi xidmət orqanları idi, orada da çox ciddi islahatlar gedir və digər strukturlar, yəni onlar bütün, açığı da, yəni biz SSR dağılandan sonra o heç bir struktur dəyişikliyi, kadr dəyişikliyi yaparmamışdır. Elə hamısı həmin adamlar. Və bu günlərin üstündən 30 il keçibdi. Bunlar hələ də hakimiyyətlərdir. JT müdürünə qədər keçmiş SSR-nin adamlardır. O vaxtda bilirsiniz, bir o insanları o belə deyək, əməkdaşlığa cəlb etmədən hansısa yüksək vəzifəyə gəlmələrinə imkan verməzlər. Hətta bilirsiniz ki, serjant ola bilmək üçün belə bir yerdə sən mütləq Komünist Partiyasına geçməliydin, mütləq o Rusiyanın oradakı o 5-ci kolonu ki, indi o komünist sistemi artıq 5-ci kolon kimi bu gündə fəaliyyətdədir. Sən yəni, hamını ora cəlb etmədən böyük vəzifələrə işə qəbul eləmirdilər. Yəni belə bir sistemdən ayrılmışıq. O sistem 30 ildir də yerindədir, o sistemi dəyişilmir. İndi sadəcə müəyyən insanları dəyişə-dəyişə, müəyyən insanların maraqlarını, biz elə, məsələn, belə deyək, bir dövlət başçısı olaraq sən artıq bu dövlətin marağını fikirləşsən. Yəni sən, belə deyək, bu dövlətin iqtisadi maraqları var, dövlətin yönəlmələri var, belə deyək, geopolitik mövqeyi var, sən istər-istəməz öz dövlətinin marağını müdafiə eləməlisən. Bu çünki dövlətin, belə deyək, problemi sənin probleminə çevrilir. Buna görə ölkə başçısı istər istəməz dövlətin manifeyindən çıxış eləmə, başqa yolu yoxdur. Amma o ətrafdakı insanlar ki var, o insanlar üzərində Rusiyanın çox ciddi təzyiqləri var və o təzyiqlər də öz sözünü deyir. Baxın, Ramiz Mehdiyev uzaqlaşdırdı şeydən, İlham Əliyev. Nədir bu? Prezident aldı administrasiyonasından. Gedib oturubdur Elmlər Akademiyasında, öz bildiyini eləyir. Yəni, yenə bu ölkənin idarə olunmasına bir nömrəli adamdır. Naxçıvanda baxın, bax onun bir dənə uzantısı, özlə onun uzantısı da, mən niyə uzantısıdır deyirəm, bilirsiniz ki, Ramiz Mehdiyevə qarşı o çıxışlar olanda o Naxçıvan Ali Məclisinin sədri, o Vasif Talıbovun oğlu, burada işləyən oğlu Rıza çıxdı, açıq şəkildə təhdid elədi insanları, dedi ki, Ramiz Mehdiyevə söz deməyin, ey mənimizdə belə deyir, ey mənim dədəmin çörəyin gəlirlər. Güya ki, Naxçıvanda insanlar bunun dədəsinin çörəyini yeyir. Yəni, bunu rəsmən belə deyir. Deyir, ey mənim atamın, ey bizim çörəyimizi yeyənlər. Nə bayilə o Ramiz Mehdiyev bizim axsaqqalımıza qarşı söz deyərsiniz. Yəni, bu yayıldır. Yayıldır və hətta dedik, sizin hamınızı cəzalandırarıq, nə bilim nə. Yəni, bunun adından yayıldır. Mən bilmirəm, bunun özünün sözüydü, ya sözüydü. Amma indiyə qədər təşrif olunmuyubsa bunun adından. Sosial şəbəkələrdə yayılan fikir, indiyə qədər təsdiq olunmuyubsa, deməli, həqiqətən bunun fikirdir. Yəni, belə başqa bir o variant qalmır, başqa bir o, belə deyək, o düşüncəyə yer qalmır. İndi belə bir vəziyyətdə siz təsəvvür eləyin, bu dərəcədə açıq şəkildə hətta təhdid eləyə bilirlər. Təsəvvür eləyin, mən məsələn yazı yazıram, mənə deyirlər, gəl barmağımı, gəl sənə gətirəcək bura, barmağımızı kəsəcək, dövlət hələ də onlara qarşı bir iş görə bilmir. Yəni təsəvvür edirsiniz, baxmayaraq ki, hələ prezident deyir ki, əksinə, ey jurnalistlər, yazın, mən informasiyanı sizdən alıram, siz bu dövlətin idarə olunmasında, hətta prezident aparatından daha yüksək vəzifədə
belə deyək, yanına mənada, yəni məni məlumatlandırmaq baxımından, hətta prezident aparatının işçilərindən daha çox xidmət göstərirsiniz və dolayısıyla bu hökumətin, bu dövlətin idarə olunmasında yer alırsınız. Yəni belə deyək, informasiya artıq dövlət idarəsində yer almaq demək, informasiya siyasəti. Media artıq istəsək də istəməsək də bu günün reallıqları budur. Hətta nə qədər diktatur rejimi qurulur, qurulsun, məsələ, hətta indi belə deyək, Şimali Koreyada da hakimiyyətin dördüncü qolu adlanır. Çünki informasiya yayılır və istər istəməz dövlət orqanları buna qarşı bir tədbir görürlər. Bu da nə deməkdir? Dövlətin idarə olunmasında əsas rol oynayan qurumlardan biridir. Siz təsəvvür eləyin, Naxçıvandan çox açıq şəkildə dördüncü hakimiyyətin, yəni biz dördüncü hakimiyyətin, belə özümüzü tərifləməyək, dördüncü hakimiyyətin təmsilçisiyik. Açıq şəkildə təhdid edirlər, gəlib belə eləyəcək və dövlət ona qarşı bir tədbir görmür. Əksinə, mənim aldığım məlumata görə Asim Kazımov adlı adam da hələ mükafatlandırılır. Yəni buna maşın verir, xidməti maşın. Niyə? Sizə təhdid edən adama qarşı. Bəli, bəli. Baxmayaraq ki, prezident açıq şəkildə elan edir ki, ay mənim məmurlarım, adam olun, baxın, görün, mən jurnalistlərin sözü ilə oturub dururam. Yəni oturub dururam deyəndə onların sözünə ehtibar edirəm. Onların sözünə diqqət edib dövlət, yəni araşdırmalar aparıram, dövlətin o vəziyyətindən xəbər alıram. Baxmayaraq ki, o İlham Əliyevin özü jurnalist qanı bizi hesab edir ki, idarə olunmasında, dövlətin idarə olunmasında biz əvəz edilməz insanlarıq. Yəni belə pis çıxmasın. Amma nədir? Naxçıvan hakimiyyəti nəinki indi, məsələn, mənim kimi insanlara qarşı təzyiq göstərir. O günləri bir adam Naxçıvanda baş verən bir, belə deyək, zorla əməyə cəlb etmə hadisəsi var Naxçıvanda. Zorla səni çıxardırlar, o iməzliyə edirsən, zorla başqa-başqa işlərə cəlb edirlər. Bu əslində cinayətdir. Əmək qanunvericiliyinə görə ağır cinayətdir. İnsan alveri deməkdir. İnsan əməyinin istismarı deməkdir. Yəni, bu quldarlıq quruluşu deməkdir. Quldarlıq quruluşu. Yəni, bu fəal ortaya qoyulsa, beynəlxalq qurumlar tərəfindən, ki, Naxçıvanda hər kəsin bildiyi hadisədir. Naxçıvan Muxtar Respublikası və yaxud hətta Azərbaycan Respublikası, ki, Azərbaycanda Azərbaycan bir parçasıdır da, quldar dövlət kimi status ala bilər. Yəni, təsəvvür edirsiniz, adam götürübdür bir adam, zorla onların işə cəlb olunmasını videosunu çəkib qoymuşdur YouTube-a. Siz təsəvvür edin, Babəş rayon polis idarəsinin rəisi, ki, adı məndə var idi, mən yazmışdım onu. Rəisi gəlib bunu zorla oradan onu çıxartdırıb, özünə də yəqin ki, işgəncə verirdi. İndi mən bilməm nə işgəncə verirdi. Yəni, siz təsəvvür eləyin, cinayət işi açmaq əvəzinə, ki, cinayət işi açacaq bir orqan ki, ondan baş prokurorluq aça bilərdi onu, cinayət işini. O orqan gəlib bu adamla özünü cəzalandırır ki, sən niyə bunu elan edirsən, sən niyə bunu açıqlayırsan. Halbuki prezident deyib açıqlayın da. Evet. Açıqlayın, mən ölkədən xəbər tutum. Demək, burada məqsəd nədir? Həm də prezidenti məlumatsız buraxmaqdır. Həm də dövlət idarəçiliyinin işləməsinin qarşısını almaqdır. Bu, qan böyük cinayət deyil bunlar. Heydər bəy, bu qədər sadralıysınız Naxçıvanda baş verənlər. Biraz öncə də qeyd etdiniz ki, 5-ci kolon Naxçıvanda daha təhlükəli vəziyyət alıb. Xüsusən də rəhbərlikdə qeyd etdiniz bunu. Bütün bu deyilənləri prezident özü bilmirmi yaxşı? Yəni, bu barədə ona informasiya çatırmı? Bilir. Bax, mən yenə deyirəm. Niyə qarşısını alamır? İndi məsələ, belə bir sualı verə bilərsiniz. Elə sualım onu demək istəyirəm. Mənə Qudrət Həsənquliyev müsahibələrində birində demişdi ki, mən Naxçıvan məsələsini qaldıranda məni o parlamentin spikerinin mavini, vice-spiker, çağırdı yanına, dedi ki, sən separatizmi qaşıma. Yəni, sözünə belə çıxır ki, biz bu məsələni qaldıranda, yəni buna hətta dövlətin ən yetkili adamı deyir. Deyir ki, sən bu məsələni qaldırırsan, sən bunda bu zaman nə olur, separatizmin üstünü qaşıyırsan. Yəni, bunu mən demirəm, millət vəkili deyir. Bax, bizim sahibdə o dərs olunur. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan hakimiyyətini Naxçıvan təhdid edir. Naxçıvan, mən səndən ayrıla bilərəm, müstəqil dövlət qura bilərəm, mən özümü belə deyək də, yəni mən hər cür, hər şeyə gedə bilərəm deyir.
Yani öyle bir imkan var mı? İmkanı var mı? Azerbaycan Respublikası'nın ağırlısın. Siz bilirsiniz ki, Naxçıvan nəinki Azerbaycan Respublikası'ndan, SSR'dan ilk ayrılan dövlət olubdu da, belə deyək. Yani dövlət olub deyəndə, indi Respublika adı Respublikadır deyə, Muxtar Respublikadır deyə, Muxtar dövlət olub. Yani SSR'ni evini yıxan, SSR'ni dağdan yeyib Naxçıvan olub. Naxçıvan o salayətləri var. Yani Naxçıvan, belə deyək, elə bir Muxtar statuslarıyla o imkanlara malikdir. Bunun qarşısını almaq üçün nə eləmək olar? Bunun qarşısını almaq üçün tədricən Naxçıvandakı Naxçıvanlı muxtar statuslarını tədricən yumuşatmaq, onun əvəzinə müəyyən elə bir belə deyək ki, islahatlar aparıb orada laq qalıb qalsın, amma bir əhəmiyyətsiz bir qurum kimi qalsın o muxtar respublika statusu. Yəni bir belə deyək o yani muxtar olsun da muxtar, sən deyək ki, müəyyən fikirlərini deməkdə, müəyyən məsələləri, özlə hansı məsələni, sən, hansı bir muxtar qurum ola bilərsən, sən başqa millətdən deyilsən, başqa bir mədəniyyətin yoxdur. Yani bir dənə torpaq bağı məsələsinə görə muxtariyyatlıq veriblər, o da tədricən həll olunur, Zəngəzur dəhliz açılır, sabahları, hətta ermənilərin özü belə deyək də, indi biz geniş bir tarixə baxanda, o Türkiyə bir tərəfdən, Azərbaycan bir tərəfdən, İran Azərbaycanlıları bir tərəfdən, bu bizim içərimizdə bir də Ukrayna, nədir, Gürcüstandakı Azərbaycanlıların içərisində bu dövlətin özü bizim bir parçamıza çevriləcək. Bu dövləti saxlayan bir dənə yeganə qüvvə Rusiyadır. O da təbrizən yox olub gedir, zəifləyir və istər-istəməz sənin iradənlə, Türkiyənin iradəsinlə razılaşır. Bugün Ermənistanla Türkiyə arasında çox yaxın əlaqələr qurulmağa başlayır. Yəni bütün bunların hamısı nə deməkdir? Rusiyanın təsir dairəsi burada azalır. Ki Azərbaycan da onda Naxçıvan Muxtar Respublikası üzərində öz hegemonluğunu, öz iradəsini qoymalıdır, onu özünə bağlamalıdır. Necə bağlamalıdır? Qarabağda bir formul həyata keçirdilər. Bir neçə rayonu bir inzibati ərazidə birləşdirdilər. Naxçıvanda da elə bilirəm, İnzibati ərazi qurumu yaranmalıdır, Naxçıvanın iqtisadiyyatı, Naxçıvana ayrılan datasiya ki, Naxçıvan rejimi datasiyanın hesabının ayaqda dayanır. Datasiya ora ayrılmalıdır, həmən quruma ayrılmalıdır, yeni bir qurum yaradılmalıdır, inzibati ərazi və ora rəhbəri eləməlidir tamamilə başqa bir adam. Keç, mən istəyərdim ki, belə deyək ki, yəni, hətta Naxçıvan cəmaatının özü tərəfindən o seçilən olsa daha yaxşı olar, amma o istərsin öz prezident təyin eləməlidir. Tamamilə fərqli bir adam gətirilsin, otursun orada Azərbaycandan ayrılan datasiyalar həmən quruma həval eləsin, edilsin. Naxçıvandakı indiki rejimə yox, indiki rejimi hamısını xali verir. Siz təsəvvür eləyin, mənə indi məlumatlar verilə, mən yazacaqım. Siz təsəvvür eləyin, Naxçıvanda ayrılan bir çox, məsələ, neft ayrılırlar Naxçıvana, nefti, indi bu boyda datasiya ayrılırlar, bir də neft məhsullarını, benzini məsələ, ucuz qiymətli Naxçıvana elə bil verirlər. Naxçıvana elə bil verilən benzini bir də elə bil, belə deyək, üzərinə gələn xərclərin hamısı ki, daha ucuz qiymətə verilir və onun da əvəzinə, deyək ki, müəyyən dövlətləri, məsələn, Rusiya və yaxud Azərbaycandan alınırsa, Azərbaycanın ki, biz əsasən benzini Rusiyadan alırıq. Onlara Azərbaycan dövlətinin öz cibindən o datasiya, bir də ona datasiya verirdik. Amma gedir Naxçıvana həmən o benzin bir şirkətdən o biri şirkətə transfer edilir, güya. Daha baha qiymətə Naxçıvanlara satılır. Yəni, belə bir vəziyyətdir Naxçıvanda. Bunların hamısının qarşısı alınmalıdır, orada yeni bir struktur yaranmalıdır. Bütün datasiyalarda həmən struktura tabi olur. Bunlar da qoq alsınlar, eyli yox. Bunlar da belə simbolik xanlar olur deyək şeydə. O bir kino var, seyirli xalatda. O kosmonavtlar gedir bir müzeyə, orada bir dənə eksponat vardır, knoplan basırlar, bir xan başlayır əlaqıyla, ayaqıyla belə bir söz deməyə. Naxçıvandakı xanlıq rejimi də o səviyyə salmaq lazımdır, eksponat. Yoxsa oranın idarə olunması verilməlidir tamamilə Azərbaycana bağlı qurumlara. Separatizm, yəni açıq şəkildə dövlət orqanlarında deyirlər ki, bunlar separatizmlə məşğuldurlar. Bundan böyük cinayət olar. Heydər bəy, bayaq
Vasif Talibovun oğlu Rıza'nın adını çektiniz ki, onun oğlu insanları təhdid edilen bir açıklamada bulundu ki, Ramiz Mehdi ile karşı hareket etmeyin, adım atmayın. Sizin dediklerinizi esaslansak, Naxçıvana rehberliği eden Vasif Talibovun arkasında Ramiz Mehdi mi durur? Ona göre de Azerbaycan rehberi, ülke başçısı ona bata bilmir. Yoksa necə? Valla ben onu demirəm ki, oğlu deyirdi ki bunu indi belə deyək, uzaqlaşdırıblar hakimiyyətdən. Bu gedibdir, Ramiz Mehdi gedib oturubdur Elmir Akademiyasında. Orada da onun haqqında Azərbaycan mətbuatında müəyyən yazılar çıxır, müəyyən adamlar çıxır bunun gördüyü işlərdən danışır, tənqidi mövqe bildirirlər. Vasif Talibovun oğlu da, bilmirəm, de özü yazıb, mən yenə deyirəm, deyir, imanımı yandırıb. Amma bu vaxta qədər təsdiq olunmuyor ki, bu yazmayıb. Yani bunun adından, yani belə deyək, sosial şəbəkədə, Facebook'da bunun o belə, o səhifəsindən paylaşılan bir yazıdır. Yazılmışdı ki, ey mənim, bizim dədəmizi törəyim yiyənlər, ya bizim törəyimizi yiyənlər. Yani hesab edirlər ki, maksimum bunların dədəm alıb da, başa düşsən. Ey bizim dədəmizin və yaxud mən atamın çörəyini yiyənlər, aqsaqqala karşı yani həddinizi bilin danışmalı. Yani bunu mən yazmamışam, bunu mən demirəm. Mən onu hətta o daha dəqiq necə yazılıbdı, mən axtardım o gün var idi hələ də o şeydə, yani qazet saytlarda çıxmışdı o yazı. Mən onu atarım sizə, görəsiniz ki onu açıq şəkildə elə də qoyarsınız bu, yani mahkeyala koyarsınız. Ben onu ben demirəm, özləri deyim. Çok sağ olun, Heydar Bey. Teşekkür ederim.